əsas gətirib, səbəb göstərərək iş görməli deyilik. Biz torpağımızda olan bütün qeyri qanuni olanları, suverenliyimizə təhdid olanları, bu qoşunları buradan çıxarmağı bacarmalıyıq. Necə gətirmişiksə, kim gətiribsə və necə gətiribsə zəhmət olmasa ilə çıxarsın. Azərbaycan Respublikasının ərazisində Azərbaycan ordusunun əskəri terrorçular tərəfindən tutulub. Biz buna görə Qırmızı Xaç Komitəsinə yaxud digər təşkilatlara müraciət etsək bizə gülərlər. Bunu Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu deyib. Partiya sədri, əgər Şuşanın 150 metrliyində Rus postu olacaqdısa, bəs bu şəhidlər, bu müharibə nə üçündür suallarını hakimiyyətə ünvanlayıb. Çıxara bilmirlərsə əgər biz yolun bilirik. Biz çıxardar olalım. Azərbaycan xalqı bunun öhdəsindən gələr. Mütləq və mütləq gələr. Və bu edilməlidir, mütləq edilməlidir. Yoxsa biz indi başlamalıyıq ki, hə, indi qırmızı xaç cəmiyyətinə müraciət edək, nə bilim, başqa yerlərə müraciət edək ki, bizim əskərimizi öz torpağımızda terrorçu tutubdur. Zəhmət olmasa onun azad olunmasına bizə kömək edir. Adama gülərlər, adama deyirlər, axmaq adam, sən torpağı niyə işğaldan azad eləmirsin? Sən torpağı niyə qorumağı bacarmırsan ki, torpağı qoruyan əsgərin də elə gürov düşür, həbs edirlər və deyək ki, sabahlarda bəlkə də elə bəzilərini də öldürürlər. Axı, şəhidlərimiz də olur, yaralılarımız da olur, bütün bunların hamısı var. Hələ bu bəhs eləmədi, indi artıq növbəti addım da budur ki, adamımız gürov düşsün və həbs olunsun, cinayət işlə asılsın olsun. Nə üçün bunu niyə bəhanə gətirməliyik? Biz torpaqlarımızda özümüz hakim olmalıyıq, postu da özümüz qoymalıyıq. Daha yadın 250 metrliyində, bəzi hallarda 150 metrliyində Şuşanın Rus postu olmalı deyil. Niyə olmalıdır? Və sonda biz bu şəhidlərimiz nə üçündür? Və sonda bu müharibə nə idi? Və bu 44 günlük müharibənin müzəffər ordunun qazandığı nə idi? Niyə bunu etməməli, yaxına qədər etməməli? Deməli, Müdafiə Naziri kürsüsünü qorumalıdır, hakimiyyət özünün taxt-tacını qorumalıdır. Azərbaycan əsgəri də ya şəhid olmalıdır, ya qazi olmalıdır, ya da girov düşmalıdır. Biz də oturmalıyıq Bakıda, üzr istəyirəm, başlamalıyıq ki, sizin suallarınıza cavab verək. Bu cavab da ümumiyyətlə heç kəsi qane etməməlidir. Nə sizin redaksiyanı, nə tamaşasını, nə izləyicini, nə də Azərbaycanın hakimiyyətini, iqtidarı. Amma bütün bunların hamısı çıxış yolu deyil. Çıxış yolu Azərbaycanda terrorçuları məhv etməkdən ötürü, onların sonuna çıxmaqdan ötürü Azərbaycandaşı Rus işğalçı sülhməramlı qoşunları çıxarılmalıdır. Onlar bu terrorçuları burada qorumağa gəlirlər. Onlar burada onlara bir istinad nöqtəsi lazım idi, ona görə gəliblər. Rusu tanımayanlar tanısınlar idi.